çarşamba axşamlarının özünən dizilərindən olan Hududsuz Sevda'nın yeni sezondakı yaşanacak detalları ilə qarşınızdayım arkadaşlar. Hər kəsə merhabalar. Hududsuz Sevda dizisi ikinci sezonunda büyük bir aşk konusu tema olacak. Yani ikinci sezonda daha büyük bir aşkla tekrardan seyirciyle birlikte olacaklar bu TC sevdada daha az bir aksiyon görebileriz. Yəni dizi aksiyonu ön planı almaktan ziyada artıq sevgi və aşk bağlamını aile bağlarının ortaya dökecek. Hududsuz sevda dizisinin afişində də anlayacağınız üzere bu açıq və net bir şəkildə ortadadır. Bəki sizin düşüncələriniz, nələr, yorumlar kısmında yazarsanız sevinirim. Hududsuz sevda dizisi aksiyonda mı daha tutar, yoxsa anonim şirkəti konulu mu daha çox tutar? Yorumlarınızı bizlə paylaşmayı unutmayın. Ayrıca Halil İbrahim və Zeynəb ayrılmasın, ayrılması da saçma olacaq diyorsanız, yorumlar kısmına mavi boncuk və qırmızı kalp bıraka bilərsiniz. Həddsiz sevda dizisi ilə əlaqəli analizsə sizlərə gəlməyə davam edəcək. Şimdilik hoşça qalın, Allah emanət olsun.